Uşaq və yeniyetmə problemləri sürətlə inteqrasiya gedən planetimizdə daha da çoxalır. Uşaqlarla bağlı problemlər müxtəlif istiqamətdə şaxələnibdir. Təəssüf ki, bu şaxələr ondan çox sahəni əhatə edir. Hal-hazırda bu problemləri yaşayan bir neçə şəxs var ki, onlar uşaqların gələcəyi namlı ictimai birlik tərəfindən aşkar olunaraq cəlb olunublar. İctimai birlik cəmiyyətimizin nuru olan uşaqların hüquqlarının qorunması üçün onların bu barədə maariflənmələri üçün bir sıra işlər aparır. Birliyimizin valideyn qayğısı göstərdiyi insanlardan biri də Əliyeva Natavandır. Natavan ilk dəfə bizim birliyimizə gələrkən heç bir zaman yararlı şəxs ola biləcəyinə inana bilmirdi. Bəlkə də onun belə düşünməsinə vadar edən hadisələr olmuşdur. Oğlan dedi, səni sevirəm. Mən isə ondan qaçdım. Mən oğlana inanmışam. Hələ mən başa düşmədim ki, yeni yetmə yaşıma çatmamışam. Ailəm isə məni indiyə kimi axtarır. Mən evdən çıxanda çətinliklə üzləşmişəm. Orada, burada yatmışam, kafelərdə. Yemək tapmırdım, içmək tapmırdım. Paltarım yox idi, ondan bundan alırdım. İndiyə kimi sənətsizəm. Ailədəki münaqişələrin uşaqların tərbiyəsinə təsiri nəticəsində valideyn qayğısına məhrum olduqları üçün bu qayğını evdən kənarda axtarmağa başlayırlar. Amma bu zaman onların nə ilə rastlaşacaqlarının fərqinə varmırlar. Eyni zamanda həmin tapıntını özləri üçün inam mənbəyinə çevirirlər. Mənim səhvlərim çox olsa da, heç vaxt düzəltməyə gec deyil. 9-cu sinifdən məktəbdən çıxmışam. Mən kafelərdə işlədim. Orada mən narkomanlarla üzləşdim. Az yaşlı oğlanlar qızı görürdüm. Özlərini bu yolla çölə pul qazananlar gördüm. Başqa çarəm yox idi. Dünyanın hər bir bucağında yeniyetmə olan uşaqların zəifliyindən istifadə edən, insan demək mümkün olarsa adamlar var. Natavan da belə adamların qurduğu oyunların qurbanlarından biri oldu. Təəssüflə deməliyik ki, belə bir cinayətlə məşğul olan şəxslər nədənsə gələcəyimiz olan uşaqları bu işlərə cəlb edərkən vicdanları sızlamır. Axı, hər adam da vicdan əzabı çəkə bilmir. O, yaxşı həyatda ölü, orada-burada işləsin və küçələrdə yatsın. Allahımın yanında günah çox olsa da, Allah məni unutmuyub. Buna görə mən indidən dinə başlamışam. Namaz da qılmaq istəyirəm, başımı da bağlamaq istəyirəm, dinli qız olmaq istəyirəm. Bilirəm ki, Allah məni bağışlayacaq. Çünki mən öz günahlarımı başa düşmüşəm. Mən hər azından valideynlərimi qabağımda düz çəkmək istəyirəm ki, onlar mənə bağışlasınlar. Mənim də ata, ana, onların sevgisinə ehtiyacım var. Mən evimizə qayıtmaq istəyirəm. Natavan artıq səhvini başa düşüb. Vaxtı ilə onun kimi bu yolda olan kəsləri pis vərdişlərdən uzaqlaşdırmağa çağırır. Görəsən, bu kadrları seyrediyərkən daxilimizdə hansı suallar yaranır? Bu və digər problemi yaşayan uşaq və yeniyetmələrə aşkarlamaq və onlara psixoloji və hüquqi yardım göstərmək, onların yenidən həyata inteqrasiya olunmaları və ailəyə qaytarılmalarını təmin etmək uşaqların gələcəyə namlı ictimai birliyin misyalarına daxildir. Bu işlərlə birlikdə olaq ki, gələcəyimiz olan uşaqlarımız sağlam həyat tərzi sürə bilsinlər. Uşaqların gələcəyə namlı işlər görmək borcumuzdur. Çünki onlar bizim gələcəyimiz və fəxrimizdirlər.